Rusiya prezidenti. Sizin icra nümayəndələriniz, icra başçılarınız hamı sizə qarşı, hamısı sizə qarşı təhribat eləyir. Milləti ayağa qaldırın. Milləti bax ona görə bax belə Kəmaliyevdir. Sizin siyasətinizi ikiyüzlülük eləyirlər. Təhribat eləyirlər sizə qarşı. Biz təhribatçı deyilik. Bu elin, bu dövlətin vətəndaşıyıq. Tərtər rayonu Kolanı kənd sakinləri rayon və kəndin icra qurumlarından şikayətçidir. Kənd sakinlərinin sözlərinə görə 10 ildən çoxdur ki, onların evinə su gəlmir. Sakinlərin iddiasına görə icra nümayəndəliyi onlara gələn suyu kəsib fermerlərə verir. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Məhəmməd qızı 15 ildir şəkərdə tutdum. Xəstəyim, böyrəyimdir, istəmir. Aidiyyəti qurumlar, hamısına müraciət eləmişəm. Dəfələrin özdə, dəfələrin məhzələ lazım cavablar almışıq. Yerli yerində dəlmamışıq həsələrin. İcra hakimiyyətinə, icra hakimiyyətə, həmin karamdan sonra, subahçıcanızdan sonra yönətdirib. Neçin səmərlərə qəlbində olmuşuq, icra nümayəndəsinin qəlbində olmuşuq. Başçı öz mavini Abbası göndərir ki, bax bu su ilə 35 il dolansın. 35 il, bu su 35 ilə bəsdir. Mənim əllərim bu gün yaradı. Mən 35 evdən çəkilməyim əllərim, şəkərdən hamı yaralıqdır. Bax, bu sudan, nə tər üçün, nə tər patalarım, nə tər yumuşaq, nə tər sağlam. Vallahi. Mənim də az yaşlı uşaq var. Tövbə satıram. Ya qapıda bir dənə satıram. Onu satan kərəf suyu yürürəm, o da 10 min vallan dolar. Neçə idi, 5 ildir, 10 ildir bizim suyumuz yoxdur. Eyni də bura yığacaq. Eyni, eyni zamanlar bizim kəndə artsan verilir. Əhməd Əhmədzadədən, su mələsiyyəsən, xarş edirəm. Verdiyi suları gəlsin, yoxasın, hamısını fermerlərə verirlər. Birinin və əlinin bağışlı oğlu və Əliyevin subarçıdan bağışlı oğlunun bağışlı qızını verdiyinə görə Afsan ikisini köçürdü və efirmir. Birinə köçürdü Marif Məktifə, birinə köçürdü Seydimli yerində torpaq alıb, özünə torpaq salanlara, özü üçün bu fermer kimə xeyir verir? Fermerin hesabatı kim dərsə, bu fermer kimə nə verirsə, xaşir mücranın maynası haqqında bizə hesabat versin ki, bu fermer nə elifdir, hansı işi görübdür. Kimə nə xeyir deyirsə, biz belə susundan batırıq. Bizim himayəmizdə az yaşlı uşaqlar var, qocalar var, Böyük Vətən müharibə 50 var, Qarabağ müharibəsi 50-lərimiz var, 2 dənə bizə dayanıqdır. Qarabağ veteranlarımız var, Çernobıl 50-imiz var, şəhid ailəmiz var. Bu 35 ailənin içində neçə dənə bizim az yaşlı uşaq, pis gündə yaşayan uşaqlarımız var. Düzdür. Düzdür. Suyun varsa, pulun varsa suyun var. Müstəqim Məmmadov. Qardaş, Müstəqim Məmmadov dediyi sözlər. Qardaş, pulunuz varsa suyumuz var. Pulun yoxsa öl. Söz budur. Rafalın orada içeride hem sen kuruyor. Deyir, qoz ağacı kuruyor Müstəqim Məmmadovun hesabına. Ve 30 lira rafalın qozu yekeldim, qoz qufuru kuruyor. Onu yiyemezsin. Biraz önce ben yedim oğlum. Danışın, hamınız danışın. Bir söz deyin, biz yani bir söz deyin. Dursun, dursun. Möhterem prezidentimiz, biz sana güvenirik, biz senin dəstəkləyirik, senin siyasətini sidqürəklə bəyənirik. Allah canınızı sizə sağ eləsin. Allah səni var eləsin. Bizim Azərbaycanımızdan əski eləməsin. Sənin sizdən xahiş eləyirik. Bax, bizim bu dediklərimizi da axırıncı dəfə sizə müraciət edirik. Gülqızın dedikləri hamısı doğrudur. Bu heç bir təxribat iş deyil. Biz dövlətdən suyumuzu istəyirik. 35 ailənin həyatını, torpağı, çimməyimiz, heyvandarın içməyi, toyuğumuzun içməyi, ağaçlarımızı suvarmaq hamısı bax buna baxır. Xahiş edirəm. O 2 milyon 100 min pul ayırmışsan, Subartcan idarələrinə pul ayırmışsan. Allah canını sağ eləsin. Vedrələri yarım sahada doldururlar bunlar. Bu artizanı bizə çox görürlər, bu 35 ailəyə çox görürlər, möhtərəm prezident. Bizə kömək edin. Yarı düşmənlərimiz bizim sərsək deyilən su ambarımızı kəsib, bizim yay uzunu uzun müddət 5 ay... 6 ay bizə su üzünə həsrət qoyur. Tərtər rayonu müharibə olandan indiyənə kimi su üzünə... Belə işğal görmüyor. Yay uzunu. O cümlədən bizim kəndimiz. Xahiş edirik, cənab prezident, bizə kömək eləyin. Rusiya prezident. Sizin icra nümayəndələriniz, icra başçılarınız hamısı sizə qarşı təxribat eləyir. Milləti ayağa qaldırın.
Milləti bax ona görə bax belə Kamaliyevdir. Sizin siyasətinizi ikiyüzlülük eləyirlər. Təxribat eləyirlər sizə qarşı. Biz təxribatçı deyilik. Bu elin, bu dövlətin vətəndaşıyıq. Xahiş edirik bizə kömək eləyin. Mən deyim, siz mənim Mən xahiş edirəm aidiyyatı qurumlardan, Sumalinasiya şirkətindən, Azərbaycanın xanımı, birinci xanımı olan Mehriban xanımam. Əhməd Sadədə. Bizim möhtərəm prezidentimiz olan, onlar Azərbaycanı belə gözəlləşdirən İlham Əliyevdən. Bizə aidiyyatı qurumlardan yoxlama göndərsin. Artıcanların kəndə çıxan artıcan, hara vurulmasında. 35 ayların susuz qalmasına bizə köməyini göstərdik. Komissiyanın müdür Müstəqim Məmmədov artıcansın. Möhtərəm prezident. Müstəqim Məmmədov artıcansın. Möhtərəm prezident bu yaxınlarda gözəl bir kəlam işlətdi. Allah qorxusu yoxdur mu o məmurlarda? Allah qorxusu yoxdur mu onlarda? Var. Amin. Onlar ikiyüzlüdür. Onlarda Allah qorxusu yoxdur. Möhtərəm prezident, bəndə qorxusu var. Ona görə bizi bu hala salır. Ona görə o sizin ayırdığınız pulla, pulun məbləğində bizə bir dənə artıcanı çox görürlər. Möhtərəm prezident. Tamam, çağırıyor. Olan artıcan vurdurur olmayan da bu qalır. Biz kasıb ailəyik. Hər ailənin tərkibində avcaz uşaqların iş yerləri yoxdur. Olan pullarımızda suya köçürüyüb. Maşınla su daşımaqdan yorulmuşuq. Bizə kömək edin. Bütün qurumlar bizə kömək edin. Əhməd Əhmədzadə verdiyi artıcanı... 21-ci əsrdə Tərtərdəki yaşayışa bax. Cəmaat vedrəyinə 500 metrlikdə Tərtər rayonunun Azqərvənd kəndində 21-ci əsrin ortalarında yaşayışa bax. Görün cəmaat nə şəkildə yaşayır. Bizim kəndimiz sonra deyə aşağı Avropaya. Kəndlərdən biri olubdur. Kolanı kəndi. Danışın ana nə olub? Bu öndərimiz Heydər Əliyev. 1994-cü ildə. 1976-cı ildə bizim rayonumuzun kolxoz Müzəvvətəli Axundov kolxozunda nümunəvi kolxoz kimi burada olub. Burada olub. Nümunəvi cəmaət kimi. 94-cü ildə kətdə olub. Onu da deyim. Ümumi lider Heydər Əliyev 1994-cü ildə bu cəmaət yığışan yerdə olub. Mən hiç sevmiyorum. Cəmaatın yaşayış tərzinə baxın. Hamı deyir ki, Müstəqim Məmmədov deyir ki, cəmaat sulan körüş çəmir Tərtər rayonunda. Bir belə qadın saatlarla bir vedrəni doldurmaqdan ötər növbə gözləyir. Nə kəsildi? Bir də kəsildi. Yəni bir belə qadın yarım saat gözləyir ki, bir vedrə doldura. Bunun doluş qaydasına baxın, ay cəmaat. Vallahi. Müstəqim Məmmədov komissiyanın sədri ola ola artısan özü satır. Bizim günahımız var.